Salam dəyərli izləyicilərimiz, bugün dərman bitkilərindən Dalamaz çiçəklilər dəstəsinin bağayarpağı kimillər fəsiləsinə aid olan cinsi bağayarpağı haqqında məlumat verəcəm. Bağayarpağı bitkisinin yer kürəsində 200-ə yaxın növü məlumdur. Onlardan çoxu alaqotudur. Azərbaycanda isə 14 növü yayılmışdır. Təbabətdə əsasən 2 növündən enli yarpaq bağayarpağı, Plantago major və şiş yarpaq bağayarpağı Plantago lanceolata formalarından istifadə olunur. Bağayarpağı bitkisi 2 illik ot bitkisidir. Yabani və mədəni halda yetişdirilir. Xalq təbabətində geniş istifadə olunur. Yarpaqların tərkibində aşı və acı maddələr, askorbin turşusu, C və K vitaminləri, alkaloidlər, flavonoidlər, üzvü turşulardan olein turşusu, karbohidratlar, yağlar vardır. Bağayarpağı bitkisinin həmçinin tərkibində alantoin adlı maddə olduğundan hüceyrələrin yenilənməsini və yaraların sağalması zamanı geniş istifadə olunur. Yarpaqlar çiy halda çeynənmə zamanı ağız içi yaralarda, aftlarda, diş əti qanaxmalarında, diş ağrısında, diş ətinin iltihabı xəstəliklərində çiy halda yarpaqlarını çeynəməklə diş ətinin müalicəsində istifadə olunur. Xalq təbabətində əsasən mədə spazmlarında, yaraların və quru öskürəyin müalicəsində geniş istifadə olunur. Bundan əlavə iltihab əleyhinə antiseptik təsiri göstərir, antiinflamator və antibakterial təsirlərə malikdir. Bəlğəmi yumşaldaraq tənəffüs yollarının evakuasiyasını asanlaşdırır. Şirə xora xəstəliyində mədənin sekresiyasını artırmaq xüsusiyyətinə malikdir. Həmçinin kəskin və xroniki laringit, bronxit, bronxial asma, xroniki qastrit və mədə və 12 barmaq bağırsağın xəstəlikləri zamanı geniş istifadə olunur.